Şəmkirdə toy edən şəxslər məsuliyyətə cəlb olunub. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupundan verilən məlumata görə, Şəmkir rayon polis şöbəsinə rayonun Qılıncbəyli kəndində toy mərasimindən keçirilməsi barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə mərasimin keçirilməsinin qarşısı alınıb, iştirakçılar barəsində qanunvericiliyə uyğun tədbir görülüb. Şöbədə onlarla profilaktik söhbətlər aparılaraq karantin rejiminin qaydaları izah edilib. Mərasim iştirakçılarından 15 nəfər barəsində inzibati xətalar məcəlləsinin 211-ci, yəni epidemiyaya lähnə rejiminin, sanitariya gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə protokol tərtib edilərək cərimə edilib.